Səbinə xanım, valideynlərimizi maraqlandıran bir çox suallar var. İstəyirəm, artıq ünvanlayasınız. Erkən yaşda valideyn nədən hiss etsin ki, onun övladında autizm var və artıq nə vaxt mütəxəssisə müraciət etmək zamanıdır? Рахат-рахат дейін, рахат дейін. Как распознать? Так, ну, прежде чем я отвечу на вопрос, я хочу всех поздравить с праздником. Байрамнан тәбрике елеріз. Сказать, что нам очень нравится быть в Баку, очень интересный город, очень приятный, да, очень нравятся люди. Олара бурда олмах. Вот, а сейчас расскажу. Teşekkür ederim, minnettarım. Спасибо большое, говорят. На самом деле, все зависит от того, насколько у ребенка тяжелое повреждение центральной нервной системы. Daha çok her şey uşaqdan asılıdır. Mərkəzi sinir sistemi nə dərəcədə zədələnib, bəli. Есть вещи, которые можно видеть уже сразу после рождения. Bəzi şeylər var ki, uşaq doğulandan sonra sразу onlara fikir vermək olar və görür, bəli. А есть вещи, которые можно увидеть только в более старшем возрасте. И именно поэтому такие диагнозы, как РАС или аутизм, их официально не ставят до 3 лет. 3 yaşa qədər diagnozu qoymaq çox çətin olur, amma belə simptomlar var ki, uşaq biraz böyüdükcə ancaq onları görə bilərik. Məsələn, balaca olanda fikirləşir ki, hər şey yaxşıdır, bəli, amma böyüdükdən sonra... Давайте поговорим о случаях, когда можно увидеть, что у ребенка что-то не в порядке уже совсем рано. Gəlin danışaq, nə vaxt, yəni uşaq balaca olanda biz necə görə bilərik ki, uşaqda hansı bir problemlər var, bəli. Существуют нормы развития в зависимости от возраста. То есть каждый ребенок в зависимости от возраста должен уметь делать конкретные вещи. И это все известно, любой врач-педиатр это должен хорошо знать. Hər yaşında uşağın davranışları, hərəkətləri yəni olmalıdır. Yəni, amma uşaq bəzi eləməlidir bu yaşında, amma onu eləmir. Yəni, pediatrlar aydın məsələdir ki, valideynə bunu deməlidir ki, uşaq bu yaşda 8 aylıqdırsa bu hərəkətləri etməlidir. Bəli, bəli. Но врач-педиатр видит ребенка очень мало времени. А много времени с ним проводит его родители. Və pediatr uşağı çox az görür, amma valideynlər yəni bütün günü uşağına bir yerdədirlər. Поэтому на что родители могут обратить внимание? Например, известно, что в 3 месяца ребенок должен уметь следить глазами, улыбаться родителям, делать еще кучу всего разного. Если родители видят, что ребенок не следит за ними, что у него мимика не начинает работать, то есть как бы вот как был он младенец, как пупсик, да, так он и остался, то это уже... Он не улыбается, он не хмурит бровки, он вот, у него вот как была маска, так и осталась. То это уже, скажем так, это знак, что нужно начинать как бы бить тревогу. Ушах у чайлых оланда, мәселен, göz контакты olmalıdır. Bəzi симптомлар, yəni уже индидән bilmək olur 3 aylık olanda. Bir də что вы еще сказали? Üzünün mimikasında artıq mimika. Bəli, mimika çox önəmlidir. Məsələn, üzündə gülüş yoxdur, bəli. Nəsə, hansısa ondan oynayırsan, amma fikir vermir, başa düşmür, bir yerə baxır. Əziz valideynə, bax, diqqətli olun, görün nə gözəl elementar əlamətləri bir-bir sadalayır. Uşaq deyək ki, 5 aylıqdır qucağımızdadır. Hamı evdə uşağı, qohum, məqrəbə, hamı qucaqdan qucağa uşaq gedir də uşağımızı da sevələyirik, düzdür. Amma uşağın qarşısında nə edirsə, uşaq sanki bir nöqtəyə baxır. Yəni, sənə sanki fikir vermir, diqqətli olmaq lazımdır.